Dəyərli izləyicilərim, Allahın salamı olsun sizlərə, hər birinizə. Bax, belə bir gözəl şəxsi tikili, 12 ilin tikilisi, düz harda? Xırdalanın mərkəzində, Milyonlər məhəlləsində. Bax, ətrafın hamısı villadır qardaşım. Çox gözəl bir evlə. 3,7 sotda paket kupça. Kərbəlayı, qoy düşüm aşağı, dəyərli izləyicilərimə göstərim. Çox xoşuma gəldi bu ev. O deyirlər o loru dildə, moşnu. Baba, həmən evdəyəm mən. 3,7 sotda paket kupça. Evin bax, gör nə enliliyində yer qoyublar qardaşım. Evin ətrafına bax, buna bax. Buna bax qardaşım, buna bax, enliliyə bax. Evin ətrafına kurqon fırlanmaq üçün. Bax, villa, özü qiyməti nə? Nə bilim, gəl deyəcəm. Tək dəyərli izləyicim deyir ki, bura elə bu besetkaya 12-13 min pul qoymuşam. Bax, həyətinə belə ağacların, nə bilim, hər şey qardaşım. Çox qəşəng, bax, padvalına kimi, bax, bu yandan da kurqon fırlanmağa yeri. Qardaşım, gəl bura. Özü evimiz neçə otaqdır? 6 dənə otaq var evimizdə. 6 dənə otaq. 2 dənə də mətbəxi var. Mətbəxin birinin də sayısını lap 7 otaq. 2 dənə hamam sanuzeli var, 2 dənə nəm sanuzeli var, 2 dənə hamamı var. Bax, aşağıdan bir dənə başlayım. Ya yuxarıdan başlayım. Gəl. Qaraj da var. Gəl bura yuxarı qardaşım. Gəl yuxarı göstərim. Tez Kərbəla. Sonra keçərik aşağını göstərməyə. Bax, bu laminat var ha. Qaqa. Laminat özü monolit beton. Bax, birinci dəfə görürəm mən bu laminatdan. İstilik sistemimiz kombidir. Qonaq otağına bax qardaşım. Bəh, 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 bəh. Allah arzusunda olanlara inşallah arzusunda hər bir şəxsə belə bir şəxsi tikili qismət etsin inşallah qardaşım. Çox gözəl. Bax, qonaq otağın yekəli. Düz yolun qırağıdır. Düz yolun qırağı qardaşım. Ay içəri girdin, dalan, malan, elə bir söhbət yoxdur. Qonaq otağından bax burada belə bir yataq otağımız. Yuxarıda 3 dənə yataq otağı, bir dənə də belə zalımız mövcuddur. Bax. Burada işığı yanmadır. Bax, bura koridorumuzdur. Burada işığı yanmadır. Bax, belə bir otağımız burada var. Sonra canım sizə desin. Belə bir yataq otağımız burada var. Canım sizə desin. Bax. Bax. Hamam sanuzeli. Bax, belə bir mətbəximiz də, bax, geniş belə bir mətbəximiz də burada var. Yuxarıdan etsən olur 3 dənə yataq otağı, bir dənə qonaq otağı da, düzdür? 4 dənə, xuna ilə də oldu 5 dənə də. Keçək aşağını göstərim sizə. Bura aşağıdır, bax girişimizdir. Bu veşlər hamısı götürüləcək. Aşağı hamısı istipoldur. Kərbəlayı. Hamısı istipoldur. Bax veşlər yığılıb, bax. Kərbəlayı. Görsən? Bax, görsən mən çək. İdman üçün qəşəng. Hə, bir otaq, deməli burada. Deməli, bax bu veşlər hamısı götürüləcək. Bax burada belə bir yekə mətbəximiz, bax, mətbəxdən də bir dənə hamamımız, bir dənə də sanuzelimiz. Gəl. Buradan da növbəti bir otağımız. Düzdür qardaşım. Bax buradan da qaraja maşını saldım. Bax buradan da bax bu veşlər var. Hamısını deyir köçə köç deyənə götürüləcək. Bax bu da qarajımız. Maşını saldım. Kərbəla. Gəl. Qiyməti orada deyəcəm, həyətdə. Kəbli, bu evin qiyməti bilsən neçəyədir? Bu boyda malikanənin qiyməti. Mərkəzdə bax, sağında villa, solunda villa, hər tərəfin villa. Cəmi cümləti. Bunu göstərdim. Aşağıdakı hamam sanuzel için göstərmə. Təmirsiz, yəni aşağı üçün nəzər tutub. Axran otağı, ya hamam sanuzel. Cəmi cümlətanı 183 min manat qardaşım. Paket kupda 3,7 sotda villa 183 min manata. Allah alanda satanda xeyir versin, tələsin. 114 əmlak sizin xidmətinizdədir. Allahın amanında olun.